o da öz qardaşlarımızdır. Nə qədər baxmayaraq yola amanında. Biz gətirib əmr verirlər. Gətirib tökürlər bizi bura. Bizde böyle iki siyasi oyundan gelir demezdim kimin arasında. Yani prezident tüccadiyesi bu işlerden haberi yoktu. Bunu da Allah'a kadar düz söylemiyorlar. Öyle herkesten de mağlumatlar düz demirler bana. Demek ki kime necə sərif arası helə satır. Təəssüf hissiyle deymək istəyirəm ki, hemen bu dərbənin hazırlanmasında bir neçə Türkiyə vətəndaşları da iştirak etmişdir. Mən bunu əvvəllər heç yerdə deməmişdim. Və vaxtı ilə gizlədirdim.